Hörmətli Diaspor Info saytının izləyiciləri, biz sizi Nikolayev şəhərində növbəti bir həmyerlimiz soydaşımızla tanış eləmək istəyirik. Adil Babayev cənabları ilə. Adil müəllim, zəhmət olmasa özünüz haqqında qısa bir araş verərdiniz, sizi də oxucularımız tanıyardı. Buyurun. Mən Azərbaycanın dilbər köşələrindən biri olan Yevlax rayonundanam. 1986-cı ildə Bakı İnşaat Mühəndisləri İnstitutunu qurub təyinatla gəlmişəm Ukrayna Nikolayev şəhərinə. Ona görə ki, atam bu şəhərin fəxri vətəndaşıdır. Hər ikinci dünya müharibəsində kəşfiyyatda olub kontrrazvedkada və bu şəhərin azad olunmasında Stalin tərəfindən şəxsi fərmanı var. Və 86-cı ildə bura gələndən sonra deməli inşaat mühəndisləri yol maşınları zavodunda mühəndis vəzifəsində çalışmışam və 86-cı ildə Qırım Dövlət Universitetinə qəbul olunmuşam qiyabi, 91-ci ildə qutarmışam həmən universiteti və 2013-cü ilə qədər həmən zavodda çalışmışam. 1994-cü ildə biz Ukrayna şəhərində Azərbaycanın diasporunu yaratmışıq. Bu yaxınlarda 25 illiyini qeyd edəcəyik. Deməli, bizim diasporu Ukraynanın ən geniş diasporlarından biri və Azərbaycanın ikinci bir modelidir. Çünki Xarkov şəhərindən sonra burada yaşayanlar Azərbaycanlılar. 14 minə yaxın Azərbaycanlı yaşayır və sırf bir bayraq altında birləşib diasporumuzu yaratmışıq. Hal-hazırda həmən diasporun sədr maviniyəm. Mən xahiş eləyərdim bu uşaqlarla bağlı Azərbaycanın adını 2 gündə Nikolayev şəhərində, Ukraynada və demək olar ki, bütün dünyada məşhurlaşdıran Umut Sabir Şirinov qardaşları haqqında bir neçə kəlmə deyərdiniz. Çünki mən bildiyimə görə ilk məlumatı sosial şəbəkələrdə siz paylaşmışsınız. Zəhmət olmasa bu hadisə ilə bağlı necə oldu siz eşitdiniz və bu hadisəni paylaşmağınızla bağlı bir neçə kəlmə də deyərdiniz. Buyurun. Bəli, ilk informasiyanı mən statya şəkilində internetdə qeyd elədim. Azərbaycan xalqı ümumiyyətlə böyük bir xəzinədir. Böyük bir mədəniyyətə, böyük bir tarixə, böyük bir incəsənətə mənsub olan bir xalqdır. Azərbaycan xalqı həmişə əsrlərdən bəri böyük-böyük igid oğlanları, həm elm sahəsində, həm hərbi sahədə, müxtəlif-müxtəlif incəsənət sahəsində həmişə fərqlənib. Qeyd etdiyim kimi, burada 14 minə yaxın Azərbaycanlı yaşayır və Azərbaycanın kiçik bir modelidir. Mən hər Azərbaycanlı, hər tez-tez təmasda oluram, onlar haqqında, onların tarixini bilirəm, keçdiyi həyat yolunu bilirəm və təsadüfü deyildi ki, hadisə olan kimi Sabir mənə zəng elədi telefondan ki, belə bir hadisə baş verib. Bu hadisənin mən dəqiq öyrənəndən sonra gedişatını bizim Nikolayev şəhərində bəzi yerlərə müraciət elədim. Gördüm ki, çox biganə baxırlar. Biganə baxdıqlarına görə mən qardaşları özümə evə dəvət elədim, şəkillərini götürdüm və onlar haqqında statyanı geniş yazdım və Facebookda, Nikolayevskə Novosti və digər mətbuat orqanlarında çıxış elədim. Ancaq mən çox şadam ki, bu günləri bizim Azərbaycan diasporu, ümumi Ukrayna Azərbaycan diasporu, o cümlədə Aqsaqqal başda olmaqla bunu geniş mənada işıqlandırdılar bütün mətbuat orqanlarında və nəinki mətbuat orqanlarında. Mən dünən internetə girib baxıram Facebookda, mənə 134 min dənə kommentariya gəlir. 134 min kommentariya, bu kommentariya Azərbaycanın tacı tanımayan insanlar. Çünki Sovet hökuməti dövründə Azərbaycan ilə yaxır tanımırdılar. Çox sağ olsun ki, ulu öndərimiz 1999-cu ildə ümumdünya Azərbaycanların kongresini yaratdı və bir bayraq altında birləşdirdi. Ondan sonra dünya səviyyəsində bizim Azərbaycan xalqı tanındı. Mən bu iki qardaşları bura gəldiyi gündən tanıyıram və onların atası mənim adaşımdır, Adil qardaş. Fürsətdən istifadə edib bütün burada yaşayan Azərbaycan xalqı adından Sabirin, Umudun atasına, yəni Adil müəllimə öz təşəkkürümü bildirəm ki, belə övlad yetişdiriblər, Azərbaycan xalqının bugün fəxridirlər, Azərbaycan xalqının başını uca edən oğullar. Mən Umudu bir cəhbəsi kimi tanıyırdım. Burada olan bütün cəhbəsilərin, mən hər bir Azərbaycanda bura gələndə onların tərcümə halını öyrənirəm, onların yaxşı əməllərini, həmişə mən öz qeydiyyatım altında saxlayıram. Cəhbəsi, yəni müharibədə döyüşçü kimi, nə bilirmişsiniz? Bəli, döyüşçü kimi.
Və onun o cümlədən də onun qardaşı Sabir. Umud çox gözəl hərbi həyat yolu keçib və Sabir də o cümlədən. Məndə olan dəqiq məlumata görə Sabir Azərbaycan hərbi komandanlığı tərəfindən dəfələrlə ailəsinə təşəkkür məktubu göndərilib və tərifnamələr, qramotalar alınıb. Bu iki qardaş burada Azərbaycan Diyaspor Hərəkatının fəal üzvlərindən biridir. Fəal iştirak edirlər, öz hərəkətləri, əməlləri ilə həmişə Azərbaycan Diyasporuna dəstək olub və Azərbaycan xalqının başını uca ediblər. Mən onların göstərdiyi bu hərəkətə bir canə qala bilməzdim. Çünki baxdım ki, heç kəs, hər bir yer, hakimiyyət orqanları bir canə qalırlar. Çox təəssüflər üçün bu tarixdən belə olub Azərbaycanın, tərdiyim, qabaqda gedən elm sahəsində, incisənət sahəsində, hərbi sahəsində oğlanlar, bax belə-belə oğulların göstərdiyi fədakarlıqlar çox gec-gec qeydə alınıb və bəzi yerdə heç bir nə televiziyada, nə mətbuatda öz əksini tapmayıb. Və bunu özüm üçün bir borc bildim və statiyanı geniş bir şəkildə yazdım və mətbuat orqanlarında çalışdım ki, axıra kimi işıqlandıraq. Çox sağ olun, Adil müsahibə üçün. Təşəkkür edirəm sizə. Sağ olun. Çox sağ olun. Bizim borcumuzdur. Sağ olun.